Moskvada neokolonializmlə mübarizə mövzusunda millətlərin azadlığı uğrunda adlı beynəlxalq forum başlayıb. Azərbaycan nümayəndə heyətinin də iştirak etdiyi forumda neokolonializm müasir təcrübələrinə qarşı mübarizə məsələləri müzakirə olunub. Daha ətraflı Rusiya üzrə xüsusi müxbirimiz Fərid Əkbərov xəbər verir. Forumda qeyd olunub ki, bu tədbirin keçirilməsi hər hansı ölkəyə, o cümlədən Rusiya ilə dost olmayan dövlətlərə qarşı yönəlməyib. Bildirilib ki, müzakirələrin məqsədi müstəmləkəçilikdən əziyyət çəkən bütün qitələrdə məhsul siyasi qüvvələrlə qarşılıqlı faydalı çoxtərəfli əməkdaşlığın inkişafına nail olmaqdır. Ölkəmiz uzun illər Fransanın müstəmləkəçiliyindən əziyyət çəkib, 1958-ci ildə azadlığına qovuşan Qvineya xalqı demokratik inkişaf yoluna qədəm qoyub. Ancaq hələ də iqtisadiyyat, maliyyə və bir çox mühüm sahələr Fransanın gizli nəzarəti altındadır. Biz Fransanın təsirindən qurtula bilmirik. Paris Qvineya iqtisadiyyatını öz məngələsində saxlayır. Biz Fransanın əsarəti altında olanda bütün təbii sərvətlərimiz talanırdı. Biz o zamanlar Mərkəzi Afrika regionunun paytaxtı hesab edilirdik. Müstəmləkəçilikdən canımızı qurtara bilsək də, Fransa hələ də ölkəmizi talan edir, sərvətlərimizi oğurlayır. Bu səbəbdəndir ki, bizdə iqtisadi çətinliklər var, maaşlar azdır. Biz bununla mübarizə aparır, bizim olanı qorumaq üçün çalışırıq. Neokolonializmlə mübarizə mövzusunda aparılan müzakirələrdə Azərbaycanın mövqeyi də açıqlanıb. Çox bir negativ prosesdir və neokolonializmin hazırki devirdə təzahürləri müstəqil dövlətlərin işlərinə müdaxilə, suveren hüquqlarının pozulması bu cür formalarda özünü bir üzə verir. Xüsusilə bunu Fransanın timsalında mən qeyd eləmək istəyirəm. Faktiki olaraq Fransa Ermənistanı neokolonializmin bir alətinə çevirib və əgər bu cür təsirlər olmasaydı, bəlkə də regionda baş verən son dövrlərdə proseslər başqa məcrada inkişaf edərdi. Afrikada təkrardan Fransa və Amerika kəndi sömürgəci politikalarını sürdürməyə çalışıyorlar. Fakat çox ciddi başarısızlığa uğramış durumdalar. Mali'de, Nijer'de, Burkina Faso'da ve Afrika'nın başka ülkelerinde Fransa'nın yeni sömürgeci politikalarının iflas ettiğini görüyoruz. Azerbaycan'ın son Kurtuluş Savaşı, yani 2. Karabağ Savaşı'nın başarıya ulaşması da aynı Afrika'daki halkların isyanı gibi Fransa'yı ve Amerika'yı mağlup etti ve bölgeye çok önemli fırsatlar, imkanlar getirdi. Fransa ve ABD politikalarından vazgeçmiş değil. Ermenistan'ı hala Azerbaycan'ın üzerine, Rusya'nın üzerine, Türkiye'nin üzerine sürme planları devam ediyor. Hatta geçtiğimiz günlerde Sırn'da yaşanan çatışmalarda bunun örneklerinden bir tanesi. Forumda çıxış edən Ermənistan təmsilçisi Azərbaycanı uydurma Arçaq Respublikasında tarixi dini abidələri məhv etməkdə günahlandırmaq istəsə də, millət vəkili Nizami Səfərov tarixi faktlarla Ermənistan təmsilçisinə cavab verib. Ermənistan nümayəndəsi məni bir neçə şərhlə çıxış etməyə vadar elədi. Bugün Cənubi Qafqaz regionunda tamamilə yeni geosiyasi vəziyyət yaranıb. 30 il davam edən münaqişə bitib. Hansı ki, bu münaqişə Ermənistanın Azərbaycanın suveren ərazisinə təcavüzü ilə bağlı olub. Bu münaqişə soyqırımı, etnik təmizləmələr, insanlığa qarşı hərbi cinayətlərlə müşahidə olunub. Əgər bugün kimsə Azərbaycanın işğaldan azad olunan ərazilərində olubsa, o zaman həmin ərazilərin ən yaxşı halda Hiroşima və Nagasakini xatırlatdığını görə bilər. Milyondan çox min Azərbaycan ərazilərində bastırılıb. Hətta hərbi əməliyyatlardan sonra 2021-ci il Ermənistan istehsalı olan minalar Azərbaycan ərazilərində bastırılıb. Müharibədən sonra 350-dən çox dinç sakin ermənilərin bastırdıqları minaların qurbanı olub. Təşkilatçıların fikrincə forum qlobal və regional gündəmdə olan məsələlərə tərəflərin yanaşmalarını müqayisə etməyə və ən mürəkkəb məsələlərin həllinə yanaşmaları hazırlamağa imkan verəcək. Fərid Əkbərov, İTV Xəbər, Moskva.